Yəni buranı sökmək olar. Buranı söküb burada nəsə yerində tikmək, vallahi mən şükür xatır. Çox pis oldum. Əsasən müxalifət partiyalarının mitinglərinin keçirildiyi yer kimi yadda qalan məhsul stadionunun sökülməsi xəbəri yayılıb. Artıq əraziyə ağır texnikalar da cəlb olunub. Sakinlər yeganə istirahət yerləri olan bu stadionun sökülməsinə etiraz edirlər. Stadionun hansı səbəbdən sökülməsinə rəsmi açıqlama verilmir. Sosial şəbəkələrdə artıq stadionun müxalifətin mitinglərinin qarşısını almaq üçün söküldüyü iddiaları da səslənir. Bu ekskavatorlar gətirəndə məni həqiqətən dəhşət bürüdü. Burada burada yaşayan əhalinin sağlamlığı üçün bu hava kimi, su kimi lazımdır o meydança, məhsulun stadionu. Tək biz özümüzü fikirləşmirik. Bizim bu stadionun sağında da, solunda da iki məktəb var. Bu məktəblər də böyük məktəblər. Tək bizim məktəbdə 167 sayılı məktəbdə 2300-dən yaxın uşaq şagird təhsil alır. Havalarla əlaqədar biz dərsimizi burada keçirik. Bu meydançada keçirik. Uşaqlar gəlir burada sağlamlıqlarla məşğul olurlar. Həftədə 2 dəfə burada dərs gedir. Eləcə də orada 13 nömrəli məktəb var, bizim qonşu məktəbdir. Onlar da burada şagirdlərin sağlamlığına məşğul olurlar. İndi mən heç kürə təsəvvür eləmərəm. İndi burada əhali yaşayır, 1-1-2-2 gedib uzaqda, haradasa taça sağlamlıqlarla məşğul ola bilərlər. Bəs biz bu boyda uşağı hara apara bilərik? Məktəbin meydançası yox və biz neçə illərdir, 95-ci ildə mən məktəbdə işləyirəm, dərslərimiz burada keçirilir. Allah rəhmət eləsin, buranın keçmiş direktoru var idi, İbadullah müəllim. Çox yaxşı saxlayırdı buranı, indi də pis deyil, elə nəzarət eləyirlər. Bir balaca lazımdır, bura bir təmir işləri aparırlar ki, bir balaca yaxşı vəziyyətə düşər. İndi bunları mən gəldim, burada belə gördüm bu dəhşəti, yəni buranı sökmək olar. Buranı söküb, burada nəsə yerində tikmək, valla mən şükür xatır, çox pis oldum. Gəlib bunları görəndə pis oldum, indi bilmirik ki, biz artıq dərsləri harada keçək, harada məşğul olaq. Bu nə zamandan görmüşsü bu eskalatorlar burada? Gün səhər saat 12-dən. Nəyə görə yığışıblar, sənəsə deyiblər? O barədə heç bir xəbərimiz yoxdur, heç kimdə heç bir şey deməyib, hələ ki ekskavatorlar buradadır. Axırın olacaq bilinmir, dəqiq məlumat da yoxdur. Cəmaatın dincəlmək yeridir, yayda da, qışda da, yazda, payızda, hamı gəlir burada oturur, dincəlir. Havasını dəyişir. Yaxşı olardı ki, stadion öz yerində qalsın və yenə də xalqa qulluq eləsin də cəmat dincəlmək üçün. Yəni ki, Yasamal rayonunda bir dənə yaxşı bir stadion, belə demək olarsa, bura qalıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli artıq bu haqda bəyanatla çıxış edib. Bəyanatda deyilir. Məhsul stadionunu sökürlər. Gördünüzmü xalqdan onun elliklə etiraza qalxmasından necə qorxurlar? 19 yanvar mitingi zamanı yaşadıkları həyəcan hələ də canlarından çıxmayıb. 19 yanvarın qisasını məhsul stadionundan alırlar. Yenə də səhv yoldadılar. 19 yanvarın hikməti, gücü indi sökülən stadionda yox, xalqda idi. Bəs 19 yanvardan sonra narazılığı, etiraz enerjisi daha da artmış, dəyişiklik istəyən xalqa nə edəcəklər? Get-gedə daha çox insan başa düşür ki, xalq istəsə ölkənin hər bir meydan və küçəsini nəinki məhsul, hətta azadlıq meydanı edə bilər. Məhsul stadionunu sökməyə peşman olmamaq üçün ya təcili təmir edib xalqa qaytarın, ya da mərkəzdə mitinglər üçün yerlər ayırın. Əks təqdirdə bir gün mütləq məhsulu sökdüyünüz üçün peşman olacaqsınız. Burada təkcə xalq cəbhəsi olmur, burada bütün müxalifət yadırdı. Burada yəqin nəsə başa şeydir.